qurtarardı. Çox yaxşı fikirdir. Sən çox yaxşı təklif eləyirsən, amma o sadəcə olaraq təklif olaraq qalacaq. Mən özüm də bir qaziyəm, müharibədə olan Allah canını sağ olsun, var olasın. Gəlsən Şuşaya getmək istəyirəm, Allah canını sağ eləsin. Şuşaya gedə bilmirəm. Çünki mən Şuşaya getmədən ötürü mənə deyirlər, getməlisən, portal almalısan, portal eləmə qeyridən getməlisən, ondan sonra oraya getməlisən. Bəli. Orada gedib gəlmək də, orada istirahət eləmək üçün, bir həftəlik istirahət eləmək üçün ən azı 4.000 manat, 3.000 manat, 4.000 manat pul lazımdır. Aha. Çünki orada olan otellərin demək olar ki, 100% sadə əhaliyə aidiyyəti yoxdur. Yəni mütləq varlı olmalısan ki, orada istirahət eləməlisən. Bir çaylık çayın qiyməti 32 manatdır. Bəli, bəli. Təsəvvür et, şimdi otelin qiyməti nə qədərdir? Otelin qiyməti qiyməti nə qədərdir? Otelin qiyməti ən azı 500 dollar. Heç sizin dost tanışınızdan gedib hansısa Qarabağ işğaldan azad olmuş torpaqlarda gedib otellərdə qalan varmı? Elə bir şey mövcud deyil. Yox. Yox. Amma eşitdiyimə görə gedənlər gedib çox baha qiymətli deyirlər. Yox, bəs Gedən getdi. Buyur, buyur. Gəldiyinə, getdiyinə görə peşman ediblər. Yəni elə gedib ki, indi bir dəqiqə hal-hazırda mənim tanıdığım bir-iki nəfər var gedib, indi getmək istəmir. Çünki getdiyinə görə peşmandır. Yəni ki, deyir, elə bir vəziyyətdir ki, orada adam orada gedir, istirahətdən çox elə bir ki, nəfər deyim, xərclədiyi pulu düşünür. Başa düşürsən, istirahətdən çox rasxoda fikirləşir. Bu nə demək? O gün bir qazi də bir şey paylaşır, deyir ki, mən dünənlər... Ekranı hər kəs bəyənsin, 100 mini keçək. Aha. O günlər bir qazi də paylaşır, deyir ki, mən getmişəm, torpağı almışam, həmin getdiyim torpağı məndən belə pul istəyirlər girişə. Aha. Üzr istəyirəm, qardaş, mən düşən medalım da var. Füzuli medalım da var, bu medalım da var. Torpaqda pul alacaqlar, mən gedib döyüşməzdim orada. Söhbət mənim medalım Mən getmişəm. Abi, bir dənə söz deyirəm, mənim medalımın olub olmadığından görə demirəm. Mən deyirəm ki, bəzi qurumlar getdim oraya müraciət elədim ki, dedilər sənə toku vermədilər. 6 aydan bir gedib siz oraya istirahət eləməlisiniz. Dedim ki, mənim medalım var, dedi belə belə, demişlər ki, get bu sözləri deyəcəklər. Dedim ki, döyüşmüşəm, orada olmuşam, yəni belə də məlumat verdim, araşdırdılar, gördülər həqiqətən də. Dedim, burada prezidentin mənə verdiyi medaldır, onun sərəncamı ilə. Oranın işçiləri mənə deyir ki, aparıb qoyulmasa, mənim gözünə deyir, o heç nəyə yaramır. Ulan nə deyərsən sən? Hər axşamın xeyir. Hər vaxtın xeyir. Pələng çıxma ya qaqam, çıxma. Qardaş uşaqlarını qulaq asıram. Həqiqətən də sözlərində düzgünlük var. Dünən gedən mən ağzıma gələn demişəm, deyirəm ha, hayf bizim bu qazilərə, hayf şəhidlərimizə ki, benimki gün mən portalı qınsız keçə bilmirdim Cəbrayıla. Cəbrayıla məni buraxmırdılar. Hayf sizin əziyyətinizə. Benimki gün biz deyirəm, Şuşada 32 manat. Evet, o kadına baktın sen, 5 tane bir ay içinde oğul verim, oğul veren anaya bakmışsan, Bəli. Dilənciliyi. Görmək, Ona baxmışam həri. Hə, 5 oğulu verib bu vətənin torpağın yolunda, 5 gün ana yolun qırağında oturub, balası, nəvəsinə pul yığır ki, xəstəliyi qurtarır. Onu görəndən sonra nifrət edirəm Azərbaycanda yaşamağıma. Ay pulların əziyyətinə, ay körpələrin əziyyətinə. Bu əlbəttə ki, ayıb. Belki gün hansı oğluna şərəfsiz otel açır, üzərinə qalsın, Şuşada adlı qoyulmaz. Ey Şuşada, işğaldan azad olmuş rayonlar, hansısa bir dəqiqə otellər, özləri üçün otel tikirlər. Kimin hesabı? Ağsaqqal, bir söz deyim sənə. Şuşada və yaxud da hansısa bir işğaldan azad olmuş torpaqlarda otellərin qiyməti nə qədərdir? Yox yerdən gedəsən, ölüsü 200 manat olacaq. Bir gecəsi. Yox, mən də dəqiq mən sənə deyim abi, ən aşağısı başlayır 300 manatdan yuxarı. Ay, Şuşada heylər. Bəli, bəli, 300 manat, 400 manat, 600 manat. Günü ya, günü eləncələr, bir günü. Sadəcə olaraq otelin pulu, qalmaq pulusu da ha. O Bir gün, Hesablarda 300 dollar. o gün mən sənə dedim də, Rusiyadan, Rusiyadan. Bəli. Qadağım gəldi, keçə bilmədi. Qardaşı məcbur, o neçə il getmirdi vətəninə, amma o polisi getmişdi.